إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleykümselam ve rahmetullahi ve berekatuhu. Hemçinin sual verildi ki bir insan günorta namazında yatsa ve əsirdə oyansa o namazı cəm etməlidir. Yəni günorta namazını qılmadan yatsa. Sualda yəqin ki belə qəsd olunur. Günorta namazını qılmadan yatır və oyanır. Əsir namazının vaxtı olur. O namazı cəm etməlidir və ya yoxsa qəza? Yuxu cəm etməyə üzr ola bilərmi? Hədisdə yuxu üzrdür deyilir. Bu üzr cəm etməyə gətirib çıxara bilərmi bu hal üzrə? Yəni bu yox, yəni bu cəm etmək sayılmır. Bu cəm etmək sayılmır. Namazların cəm olunması səfərdə olduğu vaxtadır. Namazların cəm olunması xəstə olduğu vaxtadır. Necə ki bu Peyğəmbər sallallahu əleyhi və səlləmdən bizə gəlib çatıb bu cür etməsi və həmçinin namazların cəm olunması şiddətli yağmur olduğu vaxtadır. Gür yağış yağdığı vaxtadır. Bu vaxtlarda namazlar cəm olunur. Amma insanın namazı qılmaması, namazdan yatıb qalması və namazın vaxtının çıxması bu artıq nədir? Yəni insanın yəni namaza yatıb qalmasıdır. Və yatıb qalmaq əlbəttə üzrdür. Yatıb qalmaq əlbəttə üzrdür. İnsan namazı yatıb qalarsa, heç bir səhlənkarlıq etmədən yatıb qalarsa, nəyə görə deyirəm? Çünki bəzən görürsən ki, insan namaza oyanması üçün budilnik qurur. Amma yəni budilnik çalır və oyanır, söndürür, təzədən yenə yatır. Bu artıq yəni üzr sayılmır. Sən artıq oyanmısan. Amma bir də var, insan oyanmır, eşitmir. Şiddətli yorğunluğu səbəbilə namaza oyana bilmir və namaza yatıb qalır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm də hədisdə buyurur ki, "Mən nəmə ən salatin əv nəsiyəhə fəliyusalliyhə izə zəkərəhə." Kim namaza yatıb qalarsa və yaxud da ki, unudarsa, oyanan kimi və yaxud da ki, xatırlayan kimi namazını qılsın. Oyanan kimi və yaxud da ki, xatırlayan kimi namazını qılsın. Və əlbəttə yatıb qalmaq və unutmaq bu şəri üzürlər sayılır. İnsanın namaza yatıb qalması və yaxud da ki, unutması bunlar şəri üzürlər sayılır. Ola bilər. Yəni bu cür hal baş verə bilər. Və bu halda insan oyanan kimi namazını qılır. Oyanan kimi namazını qılır və bu namazın cəm olunması sayılmır. Əgər məsəl üçün günorta namazına belə deyək, günorta namazını qılmadan yatıb və oyanır, görür ki, artıq günorta namazının vaxtı çıxıb, yəni əsr namazının vaxtı olub və insan yəni bu namazları cəm etmir. Nə də ki, bu cəm etmək sayılmır. Bu insanın qəzası sayılır. Yəni günorta namazına yatıb qalmışdı və bu namazı qəza edir. Bəli.